Amerika Birləşmiş Ştatları Ukraynaya 325 milyon dollar məbləğində yeni hərbi yardım paketi ayırıb. Paketi Haymars reaktiv raket sistemləri, artilleriya mermiləri və tank əleyhinə sistemlər üçün sursatlar daxildir. Bundan əlavə Birləşmiş Ştatlar Ukraynaya 4 maddi texniki dəstək maşını, 9 milyondan çox atıcı silah, dəqiq idarə olunan aviasiya sursatları ehtiyat hissələri və digər vasitələr göndərmək niyyətindədir. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Associated Press xəbər agentliyinə müsahibəsində sözü gedən yardımın Kiyevin əks hücum əməliyyatı üçün nəzərdə tutulduğunu deyib. Qeyd edəki, Rusiya-Ukrayna müharibəsi başlayandan bəri rəsmi Vaşinqtonun Kiyevə hərbi yardımının ümumi həcmi 35,4 milyard dollar, 2014-cü ildən bəri isə 38,1 milyard dollar təşkil edib.